Burada biz yaşayanlar, hamısı evləri, hamısı 98-ci ildə biz almışıq bura Sərəncamla, Abşeron rayonu icra hakimiyyətində, Xırdalan baxı. Həmin ildə bu qonşu, üzbəüz qonşu, o da sənədi əlində 98-ci ilin qərarıdır. Bu biri qonşu 92-ci ildə Hövsan Sürçülü Salxozunun Sərəncamı var əlində. Burada Xəzər rayon icra hakimiyyətinin torpağı yoxdur. Bizə də bu sənədi göstərən, icra hakimiyyətinin sənədi göstərirlər 2000-ci ilin Sərəncamı. O Sərəncam da su təsərrüfatının sənədidir. Su təsərrüfatı da buradan 5 kilometr o üzdədir, o saha. Həmin o sahanın sənədi götürüb əlində, sənəd düzəldi, saxta sənədləri pul qoydular, düzəltdilər. Atvar nə sənədir, kim bu? Kazımova Elmirə, qardaş qızı, etibarnama başçısına verir, Xatirə. O, kim onun sənədlərini imzatıb? Onun qəsəbə nümayəndəliyi dedi ki, bunun dalında mən qalmışam. Qız da dedi, mən axsaqqalım Tahir Məlimdir, Zahir Əlidir, Kənsəyəl, qəsəbə nümayəndəliyi. Bunlar, bu işi görən onlardır. O sənədlərə baxa bilərsən. Arzulu Əliyev. Təsdiq edirəm ki, bu torpaqlar, mən burada 98-ci ilə almışam bu evi, torpağı, ev düşmüşəm, Abşeron rayonu Xırdalan, Abşeron rayonu icra hakimiyyətində. Hövsan Sütçülüyün torpağı olub bura. Sonradan bura nə bilim gətirib sənəd düzəldirlər, saxta sənəd, kənd sovetini verib, kim verib, kənd sovetinin burada torpağı olmur. Bura məxsus olub ancaq Hövsan Sütçülü Salxozdur. Sizin də sənədlərdə Hövsan Sütçülüydü? Bəli, bəli, mənim sənədlərim Hövsan Sütçülü. Burada elə bir vətəndaş varmı Xəzər rayonlarda? Ancaq hamısı Abşeron. Yoxdur, yoxdur. Hamısı Sərəncamlarda Sütçülü Salxozdur. Bütün qonşular hamısı Hövsan Sütçülünün ərazisidir. Orada ona görə də torpaq oradan alınmaz. Sözü təqdim olun. Şirvanov Məmməd Hüseyn. Kim? Şirvanov Məmməd Hüseyn. Mən 92-ci Sərəncamı ilə buradan almışam. 2000-ci ildən də burada yaşayırım. Mən də şirəs gəlməyib ki, burada bir nədə Xəzər rayonunun sənədi olsun. Hamısı Hövsan Sütçülü Salxozunun sənədləridir. Özüm də şahidəm ki, bu yer heç o qızım döyür. Xatirənin döyür bu. Yox, hamısında sütçülü. Hamınız da yeni sənəddir. Hamısında sütçülü. Çünki mən burada əvvəldən yaşayan olmuşam. Neçənci ildən yaşamışsınız? Burada yaşayırsınız? Mən 2000-ci ildən. 2000-ci ildən köçmüşəm, burada yaşayırım faktik. Elə bir sənət heç kimdə yoxdur. Elə bir sənət heç kimdə yoxdur. Abşeron rayonu verib, hamısı Hövsan Sütçülü Salxozudur. Sərəncam budur. Özü də onların 2000-ci ili sərəncam gətiriblər, çıxarıblar meydana. Yaxşı, 2000-ci sərəncam bu torpaq əgər onundursa, o hökumət verib, icra hakimiyyəti nümayəndəsi verib, icra nümayəndəsi veribsə sənədi, 16 il keçib üstünə. O 16 ildə ikinci bir sənəd yoxdur. Bunun gələk bir nəfərə vermir ki, su təsərrüfatı, icra hakimiyyəti. İcra hakimiyyətin yeridirsə, o qonşuya da versin icra hakimiyyəti. Heç olmasa 2-3 nəfərə versin burada. Elə bir şey yoxdur. Cəm bir dənə sənəd var, o qızı göndəriblər bizim üstümüzə, o sənədlə. İkinci bir sənəd yoxdur. Sizdə də sənəd var. O sənəd bir dənə səhmətimizi qaldıra bilərsiniz. Sərəncama bax. Sərəncam da var burada. Dünən gəliblər bələdiyə, Hövsan Sütçülü saha 1 dedir bura. Burada ödəniş. Bələdiyənin ödəniş sənədləridir. Evin ödən bu da Sütçülü təsdiq edən. Təsdiq edən çıxarış var. Çıxarışdır. Çıxarış da var. Abşeron yuxarıda, Abşeron. Abşeron rayonu Hövsan Sütçülü Salxozu. Daha çox gəlib olursa. Hövsan Sütçülü Salxozu. 98-ci qərar görürsün. Haradan boş yer görürlər, kimin səadına bu proses necə vaxtı gedir, bu mübahisəli məsələ torpaqla bağlı mübahisə? 2 ildir söhbət gedir. O həmin adam başqasına gedib ilişmişdi. 7 aydan onunla bacarmadı. O həmin adam... Kim idi o adam? Oqtay adında oğlandı, ona zəng vurmuşdular, özü məhkəmədə işləyir. Su təsərrüfat ərazisindədir, o üzdə. İlişdi ona, davaqırdan elədi. Həmin bu xanım. Həmin bu xanım. Gülağa müəllim verib, addan istifadə elədi bu sərəncamı. Ona görə onunla bacarmadı, onunla səsini yazmışdı. Onunla bacarmadı, gördü, məhkəmədə işləyir, ona görə bacarmadı. 7 aydan sonra gəlib bura. Gəldi, ilişdi bizə. İndi deyir, bu torpaq bizim. İcra nümayəndəsi təsdiqləyir onları. Onları, çünki icra hakimiyyəti bu işi görür. İcra nümayəndəsi, ərazi üzrə nümayəndə Tahir müəllim. Tahir müəllim, Tahir müəllim bu işləri görür, Zahir Əli ilə. Bu işlə onun dalında da bunlar qalıb, həmin mavini ilə. Bu iki nəfər bu qızın dalındadır. Nədir, bu qıza da biraz pul verərlər, torpağa alsınlar, bizdən satsınlar. Belə işlərlə məşğuldur. Saxta sənəd, məhkəmə həbs qoydu bu torpağa. Həbs qoydu,
heç kim iş görə bilməz, heç nə edə bilməz. Həbs qoyulan torpaq, məhdudiyyət qoyulan torpağa onlar getdilər, çıxarış çıxartdılar. Mən Cəbiyev Mahir Naibovlu, Leriş rayonunun Ambu kənd sakiniyəm. Hal-hazırda Binə qəsəbəsində yaşayıram mən. Mən bu, bizim bir iş torpaqla bağlıdır, mübahisəmiz qalxıb. Bizim qohum, həkimin qatına Topi qızı, biz torpağımız var bizim. Bunu başqa bir xanım gəlir deyir ki, gəlir, torpaq bizimdir. Torpaq bizimdir. Bu da torpaq 98-ci ildə bizim adımızdadır. Qanuni icra hakimiyyətin arxivdir, qanuni sərəncam, torpağın verici zat hamısı ödəndi. Həmin xanım biz sərəncamla gəlir, Gülağa İslamın adından istifadə edir. Sərəncamla saxta qol, onun qolu olmadan bir dənə sərəncamla gəlir, deyir, torpaq bizimdir. İcra hakimiyyəni, Xəzər rayonu icra hakimiyyəni. Bizim torpaqlar da, bizim torpaqlarda Abşeron rayon icra hakimiyyətinin torpaqlarıdır. Burada qəsəbə nümayəndəliyi saxtakar işləri görür, saxtakarlıq edir bu işləri. Bütün işləri görən qəsəbə nümayəndəliyi. Adı familiyasındadır? Tahir Əliyev və mavirləri. Kim? Və onun mavirləri. Mavirləri, bütün işləri görən onlardır. Bu həmin şəxsdə deyir, mənim axsaqqallarım onlardır. Hal-hazırda məhkəmə işi davam edir, hələ qutarmayıb. Qanunsuz zorla deyir ki, bizimdir. Biz də indi xahiş edirik, bunu aydınlaşdırın. Lazım olan yerlər baxsınlar bu işi, qiymət versinlər bu işi.